Allah Subhanahu ve Teala Kerim olan kitabında buyurur ki, hansı ki bu okuyacağım ayet Kur'an-ı Kerim'de en ahırıncı ayetdir ki nazil olup. Buyurur ki Subhanahu ve Teala, "Vettekû yevmen turca'ûne fîhi ilallah. Sümme tuvaffâ kullu nefsim mâ kesebet ve hum lâ yudlemûn." El-Bakara suresi 261. ayet. Özür dilerim, 281. ayet. Allah Subhanahu ve Teala buyurur ki, "Vettekû yevmen turca'ûne fîhi ilallah." O günden korkun ki o gün döndürüleceksiniz Allah'ın huzuruna. Sonra sizin ettikleriniz size verilecek bütün şekilde. Yani bir manada bu dünyada ne etmişsinizse, neyi kazanmışsınızsa mükafatlarınız size verilecek. Vahum la yuzlamun ve onlara zulüm olmayacak. Bu ayetin şerhine geçmemişten önce, bu ayet hakkında danışmamıştan önce başka bir ayeti hatırladım bunu okuyarken. Hansı ki kıyamet günü günahkarlar öz kitaplarını ellerine alarken diyecekler ki, "Ya veyletene, vay olsun bize, mâli hâzel kitâbi, lâ yugâdiru sagîraten ve lâ kebîraten illâ ehsâhâ." Vay olsun bizim halımıza, bu nece bir kitabıydı ki ne kişiyi ne büyüğü gözden kaçırmadan hamsını kaydetmişti. Sonra bu ayetin sonunda da ile Allah Subhanahu ve Teala buyurur ki, Rablerini zulüm eden görmezler. Veyahut Rableri onlara zulüm etmez. Bu ayetleri okuyanda neyi başa düşürük? Onu başa düşürük ki insanlara hiç vakit zulüm olmayacak. Kıyamet günü Allah Subhanahu ve Teala tarafından insanlara hiç vakit zulüm olunmaz. Neye göre bunu tekrar tekrar deyirik, okuyuruk, derslerde hatırladırız? Ona göre ki insanların, subhanallah, bazen görürsünüz ki Allah hakkında zenni yaxşı olmur. Hüsnü zende olmurlar. Elə fikirləşirlər ki onların ettikleri əməllər müqabilində onlara neler verilirsə, neler verilmirsə orada sanki biraz naqislikler baş verir. Her şey. Bu Allah'ın nizamında bu cür olabilmez. Subhanahu teala. Sen ne etsen onun əvəzini alacaqsın. وَاتَّقُوا يَوْمَنْ تُرْجَعُونَ ف۪يهِ اِلَى اللّٰهِ. O günden korkun ki Allah'a kaytarılacaksınız. Ve sizin ettikleriniz tam olarak size verilecek. Ettikleriniz tam olarak size verilecek. Ve orada hiç vakit zulüm olunmaz. Allah Subhanahu ve Teala zulmükar değil. Haşa. Subhanahu ve Teala. Sonra başka bir ayetin yine yeri gelmişken onu da hatırladık. Allah Subhanahu ve Teala insanlara hitap edir. Umumi insanlar hakkında danışır. İnallaha la yazlimun nase şey'a velakinen nase enfusuhum yazlimun. Subhanallah. Allah Subhanahu ve Teala hiç kese zulüm etmez. Fikir verin burada. İnallaha la yazlimun nase. En-nas Arap dilinde insan sözünün cemidir. Bakın ki orada Allah Subhanahu ve Teala demedi ki Allah müminlere, Müslümanlara zulüm etmez. Dedi ki İnallaha la yazlimun nase. İnsanlara hiç vakit zulüm etmez. وَلَكِنَّ النَّاسَ اَنْفُسَهُمْ يَظْلِمُونَ. Lakin insanlar özlerine zulüm edirler. İnsanlar özlerine zulüm edirler. Ona göre insanlar ne görerse, ne taparsa bilsin ki nedir? Özünün nefsindendir. Özünün nefsindendir. Sonra yine Kudüs-i Hadis'te Ebu Hureyre radiyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den, Peygamberimiz de sallallahu aleyhi ve sellem öz Rabbinden rivayet edir bu hadisi. Hansı ki ilahi hadisdir. Hadis uzundu. Bize lazım olan şahid listesi barakallahu fikum. Femen vecede hayran felihmedillah. Kim hayır taparsa Allah'a hamd etsin. Ve men vecede gayre zalike fele yelumenne illa nefse. Kim de bundan başka bir şey taparsa öz nefsinden başka hiç kesi kınamasın. Öz nefsinden başka hiç kesi kınamasın. Ve aleyküm selam ve rahmetullah. Ona göre barakallahu fikum aziz kardeşlerim, bu birinci mesele. Bilmek lazımdır ki Allah Subhanahu ve Teala'nın mizanı, terazisi adildir, adilliktir. Hiç vakit Allah Subhanahu ve Teala ne diyor? Zulüm etmez. Adillik dedim ya, bana bir şey düştü. Bakın Subhanallah, Allah Subhanahu ve Teala adildir. Allah'ın adil sıfatı var. Lakin Allah Subhanahu ve Teala kulları ile rahmetiyle muamiledir. Dikkat olun, bu megam mühim megamdır. Allah adildir, düzü.
Lakin Allah Subhanahu ve Teala bizlerle öz rahmetiyle muameledir. Ona göre böyle dua etmeye olmaz ki Allah'ım benimle öz adilliğinle muamele et. Demek lazım ki Allah'ım benimle öz rahmetinle muamele et. Çünkü Subhanallah, Allah bizimle adilliğiyle muamele etse insanlardan yeryüzünde hiç mi kalmaz? Mehvolar bütün insanlar. İnsanlardan yeryüzünde hiç mi kalmaz? Çünkü Allah'ın bize ettiklerinin mukabilinde biz Allah'a karşı ne türlü kulluk ederiz. Aslında bu kulluk mevzusu öyle bir mevzudur ki Subhanallah. Hiç vakit ne diye? Bunu tam %100 şekilde hiç kimse aktarabilmir. İlla men rahime Rabbi. Rabbimin rahmeden kullarından başka. Bunları bildikten sonraki mesele bu yerdedir. Ve bizden önceki selefilerimiz de rahimahumullah radiyallahu anhum bu günün korkusundan korkurdular. Aslında mevzumuz bu ayetlerin etrafında değil. Sadece olarak ayetleri okumaktan maksat odur ki bizden önceki selefilerimiz öz nefslerini ittiham edirdiler. Öz nefslerini ittiham edirdiler. Neyde? Ne ittiham edirdiler? Nefslerinin yani bir mevzu salih olmamağında, nefslerinin Allah'a karşı günahlarında, hansı ki o günahlar ki edirdiler, o günahlardan korkurdular. O günahlardan korkurdular. Neye göre korkurdular? Ele biraz önce okuduğumuz ayetlere göre. Onlar anlamışlar ki Allah'ın katına, Allah'ın dergahına kaydacaklar ve ettikleri emeller onlara erz olacak. Ele buna göre ne inirdiler? Misal için Sufyan es-Savri rahimahullah büyük tabiinlerden idi. Sufyan es-Savri bir de Sufyan Uyeyne rahimahumullah. Ben danıştığım Sufyan es-Savri'di. Hansı ki büyük tabiinlerden ve büyük dağ alimlerden idi. Rahimahullah. Hemşe cibinde bir verege gezdirirdi. Cibinde bir verege gezdirirdi. Bu veregenin üzerinde yazılmıştı ki bir günleri el olur ki bu verege düşür, itir cibinden. Onun dostları, yakınları, talebeler bu veregeni tapır. Sizce o veregenin içinde ne yazılmıştı? Yazılmıştı ki ya Sufyanu tezekker vukufeke beyne yedeyillah. Subhanallah. Ya Sufyanu tezekkar vukufeke beyne yedeyillah. Ey Sufyan, Allah'ın karşısında duracağın günü hatırla. Ey Sufyan, Allah'ın karşısında duracağın günü hatırla. Sizce Sufyan rahimahullah niye göre o veregen yazıp cibinde gezdirir? Her bir günden bir veyahut bir günde iki defa veyahut iki günden bir o veregen çıkardı da okuyurdu. O anlamıştı o veyahutki hansı ki dersin önünde okuduğumuz ayetleri. Vettekû yevmen turca'ûne fîhî ilallah. Bu ayeti anlamıştı. Hemsinin ya veyletenâ mâli hâzel kitâbi ayetlerde kesen kimi vay bizim halımıza bu nece bir kitaptı. Bunları bilirdi. Ve Allah Subhanahu ve Teala'nın kulu olduğunu yakışı şekilde anlamıştı. Sonra bilirdi ki hesap günü var. Ve bilirdi ki onun da nefsi ona pislikleri emredir. Hansı ki Allah Subhanahu ve Teala nefs hakkında haber verende buyurur ki innen nefse le emmaratun bissu. Gelin burada bir tane ayetle hadisi rabıt edek. Birbirine calayak ve bu hakta düşünek. Subhanallah. Allah Subhanahu ve Teala buyurur ki innen nefse le emmaratun bissu. Burada iki tane tevkid kaydası var bu ayette. Arap dilinde, Arap dili gramatikasına göre iki tane tevkid kaydası var. Tevkid ne demeydi? Cümleni daha da möhkəmləşdirir. Cümleni daha da möhkəmləşdirir məna baxımından, belagat baxımından. Oradakı birinci tevkid in nədir? Ərəb dili bilən qardaşlar bilirlər. İkinci də nədir? Ləmut tevkid, lə əmmaratun bissu. Həqiqətən nəfs insana pislikləri əmr edir. Həqiqətən nəfs insana pislikləri əmr edir. Və həmsinin Peyğəmbərimiz də sallallahu aleyhi ve sellem məşhur olan hədis, hansı ki siz də səhər axşam zikirlərində bu duanı edirsiniz. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ya Hayyu Ya Qayyum. Allahı çağırır, Subhanahu Teala. Allah'ın bu adlarıyla, Hayyu olan, Qayyum olan adıyla. Ya Hayyu Ya Qayyum. Bir rahmetike estağîsu aslah li şâni kullahu ve la tekilni nefsi tarfete ayn. Subhanallah. Allah'a dua ettikten sonra, Allah'ı çağırdıktan sonra, hansı ki Allah'a dedikten sonra ki Allah'ım bütün işlerimi sehmana sal. Sonra ahırda ne deyir? وَلَا تَكِلْنِ نَفْسِ تَرْفَةَ عَيْنِ
nəfsimlə məni bir göz qırpımı qədər təkbətək buraxma. Bu kimin duasıydı? Muhammed sallallahu aleyhi ve sellem. Hansı ki o Muhammed sallallahu aleyhi ve sellem keçmiş və gələcək günahlar bağışlanmışdı. Buna baxmayaraq nədir? Nəfsi ilə bir dəqiqə yox, bir gün yox, bir il yox, bir ay yox, bir göz qırpımı qədər təkbətək qalmaq istəmirdi. O bilirdi ki sallallahu aleyhi ve sellem nəfsi ilə təkbətək qalan kim nədir? Şeytan ona vəsvəsələr edəcək. Və bilirdi ki Allah subhanahu teala kitabında xəbər verib ki İnnen nefse le emmaratun bisu. Aslında bu ayetler ona nazil olur. Nefs insana pislikleri emredir. Sufyan da rahimehullah, Sufyan Sevr rahimehullah bilirdi bu meseleleri. Yani nefsinin ona ettiği tuğyanı, nefsinin ona ettiği pislikleri, vesveseleri bilirdi. Ona göre dedi ki ya Sufyanu tezekkar, hatırla vukufeke. Yani bir gün o gün gelip satacak ki sen ne de? Allah'ın karşısında dayanacaksın. Allah'ın karşısında dayanacaksın. Ata Süleymi rahimehullah o da tabiinlerdendi. Düşünün ki subhanallah külay esirdi. Külay esirdi, yağış yağırdı. Evine girirdi. Evine girirdi, ehline deyirdi ki bu külay, bu yağış benim günahlarım sebebinden esir subhanallah. Benim günahlarıma göre yağır. Deyirdi kaş ki bir tane ata dünyasını değişerdi. Bütün insanlar diye rahatlaşardı. Ata bilirsiniz kimiydi? Allah'a akbar. Rahimehumullah. Onlar dağ alimleriydi. Dağ. Dində yani mühtəbər, bilinmiş, tanınmış rahimehumullah. Həm elimleriyle, həm təqvalarıyla, həm ibadetleriyle. Bu cür alimler qorxurdular subhanallah. Deyir kaş ki ata ölərdi deyir. İnsanlar dincələrdi. Bax mənim üzümdən deyə bax kürək əsirdir. Tufan qalxıb. Mənim üzümdən bu cür lehsan yağış yağır. Baxın sələflər rahimehumullah nə cürlə qorxurdular subhanallah. Qorxurdular nəydən? Qorxurdular günahlardan. Ya Sufyanu, bunu əzbəriyək. O elə belə şey deyil. Yadıma gəlir, özümün başıma gələn bir əhvalat. Allah sizlərdən razı olsun. Bir günlər bir yerə getməliydim. Gedəcəyim səfər, hansı ki məşəqqətli bir səfər idi. Müəllimlərimizdən, şeyxlərimizdən birindən nəsiyyət tələb etdim ki, bir tövsiyə edərsən, bir nəsiyyət edərsən ey şeyximiz. O şeyx mənə dedi ki, əgər bacarsansa iki tane ayet var Kur'an-ı Kerim'de. Onları sana deyim, yaz vərəqdə gəzdir cibində. Bu sefer müddətində her defa o vərəqlere bak. Bir günden bir, iki günden bir, subhanallah. وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى فَإِنَّ الْجَنَّةَ هِيَ الْمَأْوَى. Bu ayetleri okudu şeyh. Hafizahullah. Kim Rabbinin karşısında dayanacağı günden korkarsa, bu korkuyla öz nefsine, nefsi isteklerini haram ederse, öz şehvetlerini, nefsi isteklerini haram ederse, فَاِنَّ الْجَنَّةَ هِيَ الْمَأْوَى. Onun mekanı cennet olacak. Onun mekanı cennet olacak. Fikir versin, subhanallah. Şeyh, Allah onu korusun, dedi ki, bacarsan bu ayetleri yaz ve cibinde gezdir. Cibinde gezdir. Ona göre seleflerin, kesmiş insanların hayatına bakanda, onlardan birinin, Allah'ın karşısında cevap verməyindən qorxması və həmçinin əməllərinin də qəbul olunmamasından qorxması. Əməllərinin də qəbul olunmamasından qorxması. Yaxşı, indi biz bunları bildikdən sonra və həmçinin bildikdən sonra ki, o insanlar bu cürlə Allahdan qorxurdular, Allahın karşısında cevap verməkdən, həmçinin əməllərinin qəbul olmasından qorxurdular və həmçinin Allahla qarşılaşdığı gündən qorxurdular. İndi hər kəsən özünə sual versin. Burada olan qardaşlar hamınız sual verək ki, bizim halımız nədir? Sual verək, arxasında da nida işarəsi. Və sualın cavabını Allah hamını yaxşı tanıyır. Sübhanə və təala. Özümüz özümüzə verək ki, bizim halımız nədir? Bizim halımız, bax, bu günlər bu telefonlarla nədir? Telefonları götürəndə Sufyan Sevri kimi, rahiməhullah kimi deyirik mi? وَذَكَّرْ وُقُوفَكَ بَيْنَ يَدَيْا يَا عَمِيد. Mesela, ey Amid, Allah'la karşılaşacağın günü unutma. Ey Ahmet, ey Muhammed. Her defa bu telefonları götürende, bu konukları basanda, yani haberler adından, orada özür istedim ifademe göre, sinesi başı açık kadınlar görende, subhanallah, bunlar boşu boşuna yetmir. Vallahi, bunlar yazılır. Bunlar yazılır ve bir günleri bunun əvəzini vermeye olacak. Bir gün vaxt gəlib çatacaq. Vattaqu yawman turcauna fihi ila Allah. O gün gəlib çatacaq vallahi.
Heç nə boşu boşuna getmir. Bu ahirətdə olan məsələlər. Və həmçinin bu dünyada olan məsələlər də. Elə fikirləşmək ki, etdiyimiz günahlar boşu boşuna gedir. Vallahi, billahi tallahi. Ola bilsin ki, hər hansısa bir günahımız Allahı qəzəbləndirər, subhanahu wa ta'ala. Və sonra Allah subhanahu wa ta'ala bizdən üz döndürər. Sonradan da istənilən şübhə, istənilən şübhə rahat şəkildə o qəlblərə daxil olur. Rahat şəkildə. İnsan elə fikirləşməsin ki, günah edir, günah edir. Silinir, gedir. Və yaxud yazılmır. O günahlar hamısı yazılır bir-bir. Vallahi, o günahlar məli həzəl kitab. Necə oxuduq ayətlərdə? Necə bir kitabdır? Lə yuqadiru saqiratın və lə kəbiratın. Nə kiçik, nə böyük gözdən qaçırmadı. Hamısını qeyd alır. Subhanallah. Subhanallah. Ona görə istərsə kişi, istərsə qadın. Və bu telefonlara görə Allahdan qorxmaq lazım. Bu telefonlar böylər fəsad. Fəsad. Vallahi elə açan kimi, hansısa bir dərsə baxmaq istəyən kimi, hansısa bir kanala girmək istəyən kimi, hansısa bir səhvəni açmaq istəyən kimi, yüzlərlə fəsad da Allah haqqı var. Yüzlərlə haramlar var sizdə. Və hər dəfə sən kəpsəni basanda, qonubqanı basanda, bax ki, bu barmaqlar yazılır. Barmaqların da şahidləri var. Qiyamət günü əllər danışacaq. Dərilərimiz şahidlik edəcək. Ehtiyatlı olmaq lazım. Ehtiyatlı olmaq lazımdır. Son dərəcə ki. Təzəkkər vuqufəkə, ya Sufyanu. Hər dəfə götürəndə bunu xatırla. De ki, özünü xatırla. Allahdan qor. Allahın haramlarını tapdalama. Subhanallah, bu günlər bu o qədər böyük fəsad olub ki, subhanallah. Ailələr dağılır, Allah haqqı. Qadından kişini ayırır. Uşaqlar atasız qalır bu telefonlara görə. Uşaqlar anasız qalır. La ilahe illallah. Ya bu qədər əhəmiyyətli bir şeydir bu. Bu qədər bu əhəmiyyətli bir şeydir ailələrdə bu günləri. Allah haqqı. Məsələ gəlib o yerə çatıb ki, bir neçə gün bundan öncə, yəni, qardaşlarımızdan bir soruşu. Kimsə bir qardaş evində, ailəsində özür istəyirəm, yoldaşına deyib ki, nə deyirlər buna, Instagram deyirlər, nə deyirlər? Onu sil telefonu, o da deyib, sən sil, mən də silərəm. Əuzu billah. Bu nədir qardaş, bu nə məsələ? Bu məsələlər müsibət. Bu bilirsiniz hamısı nəyə görədir? Ona görə ki, vaxtı-vaxtında elm öyrənməmək, Allahın dini öyrənməmək. Evdə Allahın dini tətbiq etmək lazım. Evlərdə qadın da kişi də Allahın dinini öyrənməlidir. Əl-ələ verməlidir. Bizim uşaqlarımız var, subhanallah. Sabah bizim bu uşaqlarımız cəmiyyətin yetişdirmələri olacaq. Sabah cəmiyyətdə gəzəcəklər. Bu uşaqların qədrini bilmək üçün ata da, ana da məsuliyyət daşıyır. Vallahi ki, sən ana da evində məsuliyyət daşıyırsan, sən də xatırla. Nə olsun ki, sən qadınsın. Sabah sən də Allahın qarşısında dayanacaqsın. Sən ata da xatırla ki, Allahın qarşısında dayanacaq hamımız. Təzəkkər ya Sufyanu. Nə deyirdi rahimehullah? Vuqufəkə beynə yedəyillə. Vallahi bu cümlə dəhşətli cümlədir. Bu cümlə o qəlblər ki, orada iman var, o qəlbləri sirkələməlidir. Allahın qarşısında dayanacağın günə qorx. Bil ki, etdiklərin yazılır. Və həmsinin barakallahu fikum dedi ki, bunlar hamısı qiyamət günüdür. Həm də bu dünyada. Bəzən olur ki, insan günah eləyir. Bunu neçə-neçə dərslərdə danışmışıq. İnsan günah eləyir. Və həmsinin o günahlar var ki, o günahlar gözlərlə olur. Allah rəhmət eləsin İbn Qayyim rahimehullah. Deyir ki, gözlərlə olunan günahlar, gözlərlə olunan günahlar, qəlbdəki olan gözü bağlayır, deyir. Qəlbin gözü var, bəsirəti. Gözlərlə olunan, edilən günahlar, o qəlbdə olan günahlar, qəlbdə olan gözü bağlayır. Bəzən insan günah eləyir, Allah qorusun, və bunun sorğu-sualını, belə deyək də, verəcəyini unudur əslində. Fikirləşmir ki, bir günlər buna görə soruşulacaq, subhanallah. Günah edir, günah edəndə insan, bu mövzuya diqqətlə qulaq asaq, barakallahu fikum, bununla da inşallah ki, yekunlaşdırıram. İnsan günah edəndə, insan günah edəndə. Allahı subhanahu wa ta'ala-ni görməzə alır. Nə deməkdir bu? Lisanul hal var. İnsanın halının dili. İnsan günah edəndə halının dili deyir ki, Allah məni görmür. Bu belədir yoxsa yox? Peyğəmbər sallallahu əleyhi və səlləmə Cəbrail əleyhissalam sual verir. Məl islamu, məl imanu və məl ihsanu? İslam nədir, iman nədir, ihsan nədir? Hamısı haqqında xəbər verəndə ihsan necə vəsf edir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm?
أن تعبد الله كأنك تراه. بارك الله فيكم. أن تعبد الله كأنك تراه. Diyor ki Allah'a der ele ibadet et ki onu görmüştür. فَاِلَّمْ تَكُنْ تَرَاهُ فَاِنَّهُ يَرَاكَ Bunu bazarmasan bil ki Allah seni görür. Mevzumuza kaydırır. Barakallahu fikum. İnsan günah eleyende onun dilinin halı değil ki Allah beni görmür. Bunun eksi nedir? Kimse soruşar ki birden hiç böyle olur mu? Elbette ki. Meğer sen iman etmemişsen ki Allah seni her yerde görür. Meğer sen iman etmemişsen ki اِنَّ اللّٰهَ كَانَ عَلَيْكُمْ رَقِيبًا Allah sizin üzerinizde nazaretçidir. Bəli iman etmişsən. Sən elə günah etməyin, o deməkdir ki, Allah səni görmür deyirsən. Sən belə eləyəndə, bizdə də qayda var da, əl-cəzəu min cinsil əməl. Əməlin cəzası özünün növündən olur. Sən burada bu cür edəndə, Allahı görməzə vuranda, sabahları sənə həyat yaşırsan da, 50 il, 60 il, 70 il, Allah faydalı itaat üzərində ömür versin. Bəzən görürsən ki, Subhanallah, Sənin həyatda elə məqamlarda yardıma ehtiyacın olur ki, elə məqamlarda yardıma ehtiyacın olur ki, o yardım sənə gəlmir. Biraz da məsələn genişləndirək. Misal üçün, elə bir məqamdır ki, xüsusi burada yardıma ehtiyacın olur. Bu yardımı da Allahdan başqa heç kim eləyə bilməz. Subhanahu ve Teala. Ümumiyyətlə, bütün yardımlar Allah edir. Yəni, elə məqamlar olur ki, el-məkən dayıq, yəni dar bir məqamdır. Sən burada xüsusi bir Allah'ın köməyini görmək istəyirsən. Həmin o kömək sənə gəlmir, subhanallah. Bilirsiniz nəyə görə? Neçə illər bundan qabaq, günah eləyəndə, hansısa günah eləmişdir. Allaha qəzəbləndirmişdir, Allah qursun. Əl-cəzəu min cinsil əməl. Əməlin mükafatı özünün növündəndir. Elə o vaxtlar sən Allahı qəzəbləndirəndə, Allahı görməzə vuranda, bugün də sən o yardım olunacaq yerdə Allah səni tərk elədi. Birdən kimsə nə badə fikirləşməsin ki, Allah mənim haqqımda niyə görə belədir? Hər şey. فَمَنْ وَجَدَ خَيْرًا فَلْيَحْمَدِ اللّٰهِ Kim xeyir taparsa Allah'a həmd etsin. وَمَنْ وَجَدَ غَيْرَ ذَٰلِكَ فَلَا يَلُومَنَّ اِلَّا نَفْسِ Kim də bundan başqası taparsa, özün nəfsin qınasın. Deməli, elə buna da sən səbəb olmuşsan. Buna da sən səbəb olmuşsan. Bu məsələlər elə məsələlərdir ki, bunu oturub fikirləşmək lazım. Fikirləşmək lazımdır ki, Yəni, Rəbbim, Subhanahu Teala, Rəbbimin haqqı deyil ki, ona günah olmasın. Bunlar hamısı bilirsiniz nəyə qayıdır? Bunlar hamısı ona qayıdır ki, biz həqiqi şəkildə qulluq məsələsi nədir, onu hələ anlamamışıq. Yəni, səmihoni, sözün biraz orabısına ağır gəlir. Haqqınızı halal edin. Özüm üçün də olmaq şərtilə. Yəni, həqiqi şəkildə qulluğu anlayan adam heç vaxt bu əməlləri etməz. Mən Allahın quluyam. Mən Allahın quluyam. Və mənim boynum Allahın əmirlərinin qabağında tükdən zəifdir. Mən boynum Allahın əmirlərinin qabağında. Yoxsa ki, subhanallah, bəzən biz görürsün ki, elə əməllər edirik. Göy ki, bizim özümüzün şəriyyətimiz var. Göy ki, biz özümüz bu əməlləri etməliyik. Və lə həvlə və lə quvvət əllə billə. Ona görə çox ehtiyatlı olmaq lazım. Çox ehtiyatlı olmaq lazım və əməllərə fikir vermək lazım. Oca Allahdan dilərəm ki, Allah subhanallah eşitdiklərimiz bizim üçün faydalı etsin. Allah-u Teala bizi Allah'tan korkan kullarından etsin. Sübhaneke Allah'a ve bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfiruke ve etûbü ileyk.